Bildiğiniz kimi indi İranın şəraiti stabil bir şərait değildir. Yani gündən günə vəziyyət dəyişilmədə və hətta gələcək bir bəlirsiz durumda olmasını aşkarca görmə mümkündür. Hatta Amerika ile mevcut gerginliğin ve hatta demək olar savaşın haraya varmasını bile bilmək mümkün değildir. Çünkü Amerika ile İran arasında olan məsələlər, yəni mesela uranyum saflaşdırma məsələsi, uzun mənzilli füzələr, muşəklər, sonra niyabəti, vəkaləti güclər bölgədə hələ də güvənliyi, xüsusilə Amerika ilə İsrailin ilişkilərini, əlaqələrini diqqət mərkəzinə aldığımızda aydın bir durum yoxdur. Hətta gərginli bir durum vardır. Çünki adını çəkdiyimiz məsələlər Amerika, İsrail bir tərəfdən və İran rejimi başqa tərəfdən həll olmuş bir durumda deyil ki. Hormuz boğazından meydana gələn məsələlər, iqtisadi məsələlər, qiymətlərin artması enerji sahəsində və sairə məsələlər Amerika, İsrailin İran rejiminə ilkin məsələlərin ki adını çəkdim, onları arxa plana atmış bir durumdadır. Amma məsələ ki çözülməmişdir. O cəhətdən İran, Amerika, İsrail əlaqələri və bu savaş məsələsi və bölgədə gərginlik hələ bitmək bilmir deyə görünür. O cəhətdən İranda hər bir siyasi dəyişiklik çözülməmiş bir durumdadır. Yəni, baxmayaraq ki, bu savaşdan sonra rejim biraz özgüvən qazanmışdır və Amerikanın İranla qarşılaşmasında İran rejimi baxmayaraq ki, çox böyük bir zərbələr Amerika və İsrail tərəfindən gördü, amma hələ də ayaq üstündə durmaqdadır. Hələ də dirənmədədir, hətta bəzi sahələrdə belə sözdə də olmuş olursa meydan oxumaqdadır Amerika. Diqqət eləsəz, məsələn, savaş başlanandan, ələlxüsus Əli Xamneyni vurandan sonra ən böyük taktiki ki, rejim ayaq üstə qalsın və etirazların qarşısında dayansınlar, həvadarların böyük şəhərlərin meydanlarında gecədən səhərə qədər meydanda saxlayırdılar ki, əgərsə belə bir etirazlar olursa, onları bastıra bilsinlər. Yəni bu qorxu həm içəridən var, həm də qorxu eşikdən ki, hücum edə bilər, ciddi olsun. İndi bu danışığımızda o məsələnin detallarına girmək istəmirəm. Amma Azərbaycan qarşısında çox böyük bir sual durur. İranda siyasi dəyişiklik olursa Azərbaycan hara vara bilir? Yəni Azərbaycan bir bölgə, bir iyalət olaraq hansı müqəddəratla qarşı-qarşıya dura bilər? Bir də milli demokratik bir hərəkət gedir Azərbaycan və İran çapında Türk xalqının milli demokratik tələbləri hara vara bilir, nə olur? Əgərsə İranda bir siyasi dəyişiklik olursa. Bildiyimiz kimi bugün Azərbaycanda yaşayan insanın və ümumiyyətlə Türk xalqının qarşısında ən qaba, ən dəhşətli və ən baskıcı bir rejim durmaqdadır. Və orada bir çalxantı siyasi sahədə olursa, Azərbaycanın ayaq üstə durması, öz mənafelərindən müdafiə etməsi, özün qorumasına siyasi bir güc lazımdır. Həm də çox geniş bir güc lazımdır. Ayrı deyişlə, əgər İranda bir siyasi çalxantı hər nədənsə meydana gəlirsə və o çalxantı İranda siyasi dəyişimə, hətta belə rejim dəyişilməsinə qədər yol açılırsa, bu gündən o çalxantı və o dəyişim ərəfəsinə Azərbaycan necə və hansı güclə özünü qoruya bilər, düşünüb daşınmalıyıq. Amma siyasi güc yalnız düşünüb daşınmayla ələ gəlməz, meydana gəlməz. Bəlkə siyasi bir gücün əldə olmasına həm tarix, həm bugünkü mücadilə, həm də mücadilə şivəsi, həm də o mücadilə şivənin incəliklərinə diqqət yetirmək lazımdır. İncəliklərdən ad çəkdiyimdə bir siyasi hərəkətin istifadə etdiyi dil şivəsidir. Hissiyyatdan, duygulardan uzaq duraraq yalnız əqlaniyyətə və demokratik zehniyyət və kültürə dayanaraq fikir ürətib və topluma, camiyə o fikri təqdim edib yaymalıdır və bu vasitə ilə o fikir əsasında toplumda icma yaranmalıdır. Dayanışma, eyni hədəfə yürümə
qəsd edərək nə qədər toplumumuzda, Azərbaycan toplumunda və ümumiyyətlə İranda, Türk toplumunda insanlara ulaşa bilirsək və mesajımızı onlara çatdıra bilirsək, daima güc qazanma və xalqımızın tək-tək hətta deyərəm, Azərbaycan toplumunda əlaqə qurmaqla hərəkətin, siyasi gücünü artırmaq lazımdır. Burada güc toplanmasında barmağımı qoyduğum nöqtə və ya diqqət çəkdiyim, çox önəmli olaraq diqqət çəkdiyim nöqtə İran rejimi ilə mücadilədə biz xalqımızın daha geniş ilgisin və marağını cəlb edə bilərik. Çünki bugün xalqımızın acılıq, yoxsulluq məsələsi də bu rejimə bağlı bir şeydir. Yəni onun siyasətlərindən qaynaqlanır. Qadınlarımız bir qeyri-adilanə və sıxıntı altında yaşamanı İran rejiminə bağlı bir məsələdir. Azadlığımızın məsələsi, yəni yalnız Türk xalqı deyil, ümumiyyətlə İranda yaşayan xalqların azadlıq tələbini İran istibdadi rejiminin qarşısında meydana qoyma məsələdir. Yəni insanımızı mücadiləyə cəlb edər. Xalqımızın milli və demokratik olan haqlarının qarşısında duran və bu haqları tapdalayan kimdir? İran rejimi. Ona görə toplumun hər kəsimi bugün bu hakimiyyətdən zərər, ziyan və sıxıntı altındadır. O cəhətdən bizim güc toplama qaynağımız xalqımızın yanında bu rejimlə mücadilə və gələcəkdə İran çapında bir çoxulcu demokrasinin bərpa olmasına çalışma bizim xalqımızla bizim əlaqəmizi həm yaxınladıb, həm dərinlətməyə imkan verəcəkdir. Yəni bizim güc qaynağımız siyasi mücadilədə İran rejiminə qarşı mücadiləmizdir ümumiyyətlə. Çünki İran rejimi dəyişilməyincə heç bir şey İranda dəyişməyə fərahəm olmayacaq və ədalət yerini almayacaq və adını çəkdiyimiz çoxulcu demokrasi də heç zaman özünə bir zəmin, siyasi zəmin qazanmayacaqdır. Baxmayaraq ki, xalqımızın əsli təzaddi və toplumumuzun gəlişməsi üçün əsli əngəl, mane İran İslam Cumhuriyyətidir və onunla mücadilədə biz daha çox güc qazana bilərik və istəklərimizi meydana qoyub və gerçəkləşdirmək üçün bu güc, yəni o lazımi güc oradan, o mücadilədən ələ gəlir. Amma bu Azərbaycan toplumunun yalnız problemi deyildir. Azərbaycanın əsli problemləri ya əsli təzaddan sonra fər'i təzadlılarla problemləri vardır. O cümlədən bir iç problemi var Azərbaycanda. İç problemi nədir? Azərbaycan toplumunda mərkəzçi zehniyyətə malik olan, yəni fars mehvərli İran zehniyyətinə malik olan fikirlər və keçən 100 ildə bizim xalqımız Azərbaycanda və külliyyət İranda bu şovinisti siyasətin çox ağır və baskıcı təbliğatlarının altında əzilmiş bir durumdaydı keçən 100 ildə. Bu əzilmişliğin əksi bugün Türk toplumunda ya Azərbaycan toplumunda mərkəzçi zehniyyətin bir güclü durumda olmasıdır. Mərkəzçi zehniyyət dediyimdə, yəni Azərbaycan bəlkə iki yerə bölünmüş bir hali vardır. Birisi Azərbaycanı bir varlıq kimi və Türk xalqının yaşadığı bir vətən kimi görüb, oranı qoruyub yaxşılaşmasına, gəlişməsinə çalışan, bir başqa zehniyyəti isə keçən 100 ildə mərkəz və fars şovinizmi əsasında 100 il təbliğat əsasında və bizim xalqımızı əzmə durumu ilə bizim toplumun bir kəsimini o zehniyyətə, o inanca mərkəzçi və fars mehvərli bir inanca inandırılmış bir duruma salmışdır. Bu yəni Azərbaycan içində mərkəz qüvvələrinə fürsət verir ki, Azərbaycan içində manevr versinlər. Biz də bilirik Azərbaycana aid siyasi güclər nədir və mərkəzə aid siyasi güclər hangi güclərdir? O cəhətdən Azərbaycan içində bir yara daşımaqdadır. Bu yara ilə Azərbaycan içində, yəni mərkəz və çevrə, fars və türk toplumunun bu ulus devlətinin
həyatını davam etdirmə çabası mərkəzlər tərəfindən bizim ən böyük çəlişkilərimizdən Azərbaycanda biridir və biri olacaqdır. Ta ki Azərbaycanda bir dövlət qurulub, o dövlət təsbit olana qədər. İkinci problem Azərbaycanda Kürdlərin siyasi qruplarının içində olan bəzi ilhaq tələbanə və tosiyə tələbanə təfəkkürlər ki, güya Qərbi Azərbaycan Kürdistan toprağıdır kimi təbliğat aparılır. Bu da bir böyük, bu da bir problem, bu da bir ciddi məsələmiz və hətta mən deyərəm ki, bizlə Kürd qonşularımız arasında bir ara açan, bir çatlayan və bir yara kimi orada durmaqdadır. Amma bunların adını çəkdiyim deyə bu iki təzaddır. İç təzaddır, Azərbaycan içində mərkəzçi və Azərbaycançı girayiş, fikri girayişlə bir də qonşumuz Kürdistanda olan siyasi bəzi qruplarla məsələmizin olması. Amma diqqət çəkməliyik ki, nə Kürd məsələsinə daha çox odaqlanma və nə iç təzadlı dedim, mərkəzçi və çevrəçi zehniyyət Azərbaycanda bunlara əlbəttə diqqət çəkmək, analiz etmək, hətta bəzi yerlərdə bunların vəziyyəti ifşa etmək də lazımdır. Amma siyasi güc toplama mərkəzimiz mərkəzlə mücadilənin ərəfəsindən doğulmalı, meydana gəlməli və yaranmalıdır. Fər'i təzadlılar deyil, dedik məsələn Kürd məsələsi və ya deyək məsələn Azərbaycanın iç təzadlıları, mərkəz çevrə təzadlı, bəlkə əsli təzadda mücadilə ilə fər'i təzadlıların həllinə çalışmalıyıq. Yenə də təkrar edirəm, bu o demək deyil ki, biz fər'i təzadlılar, yəni Kürdistanda olan zehniyyəti və ya Kürd siyasi qrupları içində olan zehniyyəti və ya Azərbaycanın içində olan bu mərkəz çevrə zehniyyətini gözdən atmalıyıq, görməməliyik, mühüm deyil deməliyik. Yox, onları diqqət mərkəzinə lazimi qədər diqqət mərkəzinə almalıyıq, amma ümdətən ən geniş formada və əsas olaraq İran rejimi ilə mücadilədə biz Azərbaycanda siyasi gücün oluşmasına, meydana gəlməsinə, güclənməsinə şərait yaradırıq və təkcə yoldur ki, bu işi Azərbaycanda görmək mümkündür. Yəni demokratik tələblər və incəliklərə diqqət etdiyimizdə güc əldə ola bilər. Bura gəldiyimizdə 3 təzad və ya 3 problem var ki, onlara da bir açıqlama gətirim, sözümü bitirim. Əsli təzadlı dediyimizdə İran İslam Cumhuriyyətdir. Yəni o nə oldu? Xalqımızın, yəni Azərbaycan xalqını İran rejimi ilə təzaddır. Əsli təzad. İrəlici bir təzadlıdır. Baləndə bir təzadlıdır. Yəni xalqla irticai dini, istibdadi dini ilə qarşılaşmasında bu baləndə təzad. Bu xalq öz tələbləri üçün istibdadi dini ilə mücadiləyə keçir. Amma yalnız bu təzad deyil ki, İran rejimini zəiflədir və ya bizi, yəni xalq olaraq bir milli demokratik mücadilə olaraq gücləndirməsində başqa faktorlar da rol oynayır. Bu başqa faktorlar 2 faktordur. İkinci faktor ki, eləyə bilər şərait yaratılmış ki, bizim xalqın hərəkatı güclənsin, rejimin içində olan təzadlılardır. Məsələn, deyək, reformçular, islah tələblərlə mühafizəkarlar və ya usulgəralar. Yəni, rejimin içində olan təzad çox ciddi məsələdir. Ona diqqət çəkmək lazımdır. Bir siyasi mücadilədə o təzadlı gözdən atmamaq lazımdır. Diqqət eləsəz, yaşıl hərəkatı, yəni geniş etirazların meydana gəlməsi və hətta xalq bu rejimdən ürəyin üzməsi və ara açması birinci dəfə yaşıl hərəkatının milyoni təzahüratla Tehranda və başqa şəhərlərdə bu rejimdən fasilləşdi. O nə idi? O yaşıl hərəkat hardan qaynaqlanmışdı? Rejimin içindəki təzadlıdan qaynaqlanıb və o qaynaqlanmada xalq, rejim təzadlı da əlovlanıb və o təzadlı gücləndirmişdi və rejimi bir zəif halə salmışdı. Bu ikinci təzadlı, yəni irticanın iç təzadlı deyək. Üçüncü bir təzadlı da vardı ki, rejimi zəiflətmədə və bizim hərəkatımızın güclənməsinə şərait yaradır. O nədir? Bugün durduğumuz şəraitdə savaş və ya yarım savaş. Amerika, İsrail bir tərəfdən, İran rejimi başqa tərəfdən də bu təzad. Yəni bu təzad da irtica, yəni İranda olan hakim irtica ilə emperyalisti güclərin qarşılaşmasında istər-istəməz rejim bir zəif halə düşüb. Bu zəif halə düşməklə bizim xalqımıza ya hərəkatımıza güclənmək üçün şərait yaradır. Yəni İranda siyasi dəyişimə
bu üç təzadlı yol apara bilər. Xalq irticai hakim, yəni deyək ki, xalqlar da İranda yalnız Türk xalqı, yalnız Azərbaycan deyil. Azərbaycan, Kürdistan, Bəluçistan, Lorestan, Ərəbistan, Türkmən, Zəhra və başqa bölgələr, Fars xalqı da İran rejimi ilə qarşılaşmada əsli təzad. Xalqların təzaddı irticai dini ilə birinci təzad. İkinci təzad irticanın içində olan təzadlılardır. Cinahbəndiyə hakim ki, bir-biri ilə qarşılaşanda xalq hərəkatının güclənməsinə şərait yaradır ki, dedik. Orada Yaşıl hərəkatında o təzad, yəni iç təzad rejim içində gücləndi, savaşa çəkdi. Eyni halda orada da xalqla meydana gəlib və rejimin zəiflətməsinə meydana gəldi ki, təəssüflə hər nədə səbəbdənsə, yəni hədəfə çatmadı. Üçüncü təzad isə Amerika, İsrail, yəni emperyalistik güclərlə İranda hakim olan irtica təzadlıdır. Eləyə bilər, yəni bu ərəfədə İran rejiminin zəifləşməsinə şərait yaratsın ki, indi bu saat ki danışırıq, İran rejimi, Amerika və İsrail bir tərəfdən və İran rejimi bir tərəfdən savaş ərəfəsində, çox ciddi gərginlik ərəfəsində. Elə bir mürəkkəb bir şəraitdir ki, bu iki gücün, yəni Amerika ilə İran rejiminin barışmasına şərait hətta sifirdədir. Yəni ciddi gərginliklər bu aradadır ki, bu gərginliklər ciddi hücumlar Amerikanın tərəfindən rejim məruz qala bilər və o məruziyyət eləyə bilər siyasi şəraiti İranda həqiqətən bir ciddi siyasi çalxantıya və hətta davam edirsə ciddi bir siyasi dəyişimə yol açar. Bugünkü şəraitdə bu mürəkkəb vəziyyəti düşündüyümüzdə hər bir təzadla, bax hər bir təzadla Azərbaycan iç təzadlar, yəni fər'i təzadlar. Azərbaycanda olan iç təzad, Azərbaycan və Kürd gücləri ilə bir başqa təzadlar, fər'i təzadlar, əsli təzad İran rejimi, İran rejiminin içində olan təzadlara diqqət çəkmə, eyni halda İran rejiminə bugün əlovlu halda olan savaş durumunu nəzərə alaraq gedişatı analiz edib, bu gedişat içindən ciddi bir dəyişikliklərə yol açılmasını və İran rejimini değişimə aparması belə gözə çarpmaqdadır. Yəni bu da bizim əlimizdə bir şey deyil. Yəni emperyalistik güclərin siyasi, əskəri hərəkətləri bizim alanımızda və qərarımızda olan bir şeylər deyil. Hətta rejimin öz içində olan təzadlılarda da bizim yəni ciddi bir qərar verici və təsir edici rolumuz yoxdur. Amma diqqətimiz olmalıdır ki, o şəraitdən sistem və şəraitin dəyişilməsinə, siyasi dəyişilməsinə bir pəncərə açılır ki, o pəncərəyə diqqət çəkməmiz və gələcək üçün nə edib, nə etməməliyik deyə bu gündən düşünüb daşınmamız çox ciddi, önəmli və təsir edici rolu ola bilər deyə düşünməyimiz lazımdır. Gələcək günlərdə fərqli məsələləri, fərqli pəncərələrdən baxıb onları analiz etməyə çalışacağıq. Məni dinlədiyiniz üçün çox təşəkkür edirəm.